Azərbaycan ordusunun mövqeləri ateşə tutulub. Bu barədə Hürriyet TV-yə Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Məlumata görə oktyabrın 14 axşam saatlarından 15-i gecə saatlarına dək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Görüs rayonunun Xəzinəvar və Basar Keçər rayonunun Günəşli Yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrindən, ordumuzun Laçın rayonunun Hacılar və Daşkəsən rayonunun Təzəkənd Yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrinin müxtəlif çaplı atıcı silahlardan atəşə tutublar. Azərbaycan ordusunun qeyd olunan istiqamətlərdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Türkiyənin Bartın vilayətində daş kömür mədənində partlayış baş verib. Partlayış nəticəsində dağıntılar altında qalan 87 işçidən 11-i xilas edilib. Hürriyet TV-nin məlumatına görə bu barədə Amasra rayonunun bələdiyyə başçısı Recai Çakır jurnalistlərə açıqlamasında bildirib. Enerji və Təbii Ehtiyatlar Naziri Fatih Dönməz və Daxili İşlər Naziri Süleyman Soylu hadisə yerinə gedib. Bartın vilayəti Respublika Baş Prokurorluğunda baş verən partlayışla bağlı istintak başlanıb. 3 prokuror işə cəlb olunub. Mədəndə partlayışın ilkin səbəbi açıqlanıb. Türkiyə Mədənlər Birliyinin sədri Hakan Yeşil transformator qəzasının partlayışa səbəb olduğunu bildirib. O, partlayış baş verdiyi an mədəndə 100 işçinin olduğunu da qeyd edib. Türkiyənin Daxili İşlər Naziri Süleyman Soylu partlayışda ölənlərin sayının 40-a çatdığını bildirib. Əziz dəyicilər, ən son xəbərlərdən xəbərdar olmaq üçün və daha çox insana çatması üçün videomuzu bəyənib, kanalımıza abunə olub, bildiriş zıngırovuna tıklamağınızı xahiş edirik.